Azərbaycanın Estoniyada fövqəladə vəsaitli səfiri Anarın Məhərrəmov, həyat yoldaşı Mehribanı Məhərrəmovadan boşanıb. Mehriban Məhərrəmova artıq əvvəlki soyadını, Eyyubova soyadını daşıyır. Bakı şəhər Yasamal rayon məhkəməsində hakim Günay Axundovanın sədrliyi ilə keçirilən məhkəmədə Mehriban Eyyubovanın əmlak bölgüsünə dair iddiası qismən təmin edilib. Məhkəmə iclası Mehriban Eyyubovanın başqa iddiaları əsasında sabahda öz işini davam etdirəcək. Qeyd edək ki, Mehriban Eyyubova baş nazirin birinci müavini Yaqub Eyyubovun qardaşı qızıdır. Xatırladakı xəbərlə bağlı məlumat Qaynar Info saytında yer alıb.